Hədiyyə seçimində biz insanlara əvvəlcədən məlumat verdik ki, hansı hədiyyələri alsanız daha yararlı olar, hansıları ümumiyyətlə qəbul edə bilmədik. Şiddət təbliğ edən əşyalar, oyuncaqlar qəbul eləmirik. Məsələn, burada silah, hərbi helikopter, tank və s. bu kimi oyuncaqlar. Fərdlərin, insanların dəstəyi və bəzi şirkətlərin, o şirkətlərin belə deyək də sırf işçi heyətinin bir araya gətirilməyən formalaşdırdığı bir büdcə dəstək hesabına icra olunur. Və bu il bizə Dövlət Turizm Agentliyi dəstək oldu. Bizim ümumiyyətlə məqsəd burada tək bu xeyriyyə aksiyası deyirlər, bu sosial bir proje deyirlər. Və biz uşaqlara tək məqsəd o deyil, uşaqlara hədiyyə çatdırmaq. Bizim məqsəd o ki, haykın deyilərək işimizlə vəhdətdə olsun bir şey. Çətinliklər oldu, məsələn, küləhli digər komandamız, mən olduğum komanda digər komandamız çox yüzlü küləyə düşdü dağ aşırından aşanda. Bizdə orada video görüntülər də var hətta, onlar necə uzanlıqla yerdə gözləyirlər ki, küləyə sakitləşsin. Əsas maneələr də yer gəlmişkən hava şəraitindən bağlı olur. Başqa bizim elə bir maneələrimiz olmuyor. Yəni, keçənki arzularını da nəzərə alırıq. Yəni, birinci, biz çatanda kəndi, uşaqlar orada yığışanda, birinci siyahıda olan uşaqlara veririk hədiyələri. Ki, keçən hansı hədiyələri istəmişdir. Geridə qalan uşaqlara əlavə özümüz hədiyələr veririk. Amma uşaqların böyük əksəriyyəti də çox təhlükəlidir. Yəni, utanırlar daha çox deyək. Və yəni, biraz belə şey çıxa bilər, bəlkə də uşaqların onlardan istəkləri soruşulmur deyənə, onları düşünə bilmirlər, nə istəsinlər. Kənardan adətə məsələn soruşanda deyir ki, hə, kukla denən, hə, kukla. Və yaxud bizdə bu tendensiyadır, hər dəfə baş verir, bir uşaq kamaz istəyir məsələn, eşitdir. Mən kamaz istəyirəm uşaqda babadan. Ondan sonra arda-arda soruşduğunuz 10 nəfər hamısı kamaz deyəcək. Yəni, uşaqların özlərinin belə istəyə anlaşı yoxdur. Biz həm də sarşıqın formalaşdıraq, yəni düşünsün, nə istəyirəm, nə istəyə bilərəm uşaqda babadan. İldən ilə təbii ki, də vəziyyət dəyişir, amma hər il belə qeyri-adi, bizə qeyri-adi gələn istəyələr olur. Təxminən 2 il əvvəlki uşaqda layihəsində biz bir kəndin yaxınlığından keçirdik. O kənddən bizə yazmışlar ki, siz buradan yaxın, məktəb müəllimi yazmışdı ki, buradan yaxınlığından keçirsiniz, bizim kəndi niyə gəlmişsiniz falan. Biz artıq həmin kəndin növbətində plana saldıq. Bu birbaşa bizdən asılı olan bir şeydir, bilirsiniz, yəni burada bizə dəstək lazımdır. Biz əmin olmalıdır ki, bizim kifayə qədər hədiyyəmiz var və bizim logistika və gecələmə, qalma, qida, yəni komandalar, iki komandaydı məsələn bu ildə, keçən ildə və bu özü-özlüyündə ayrıca böyük bir bunun şeyi var, xərcləri var, komandaların yerləşməsi, qalması, yemək, nəqliyyat xərcləri və s. Biz istərdik ki, bunu hədir edəyək, çox güməklə edəcəyik, yəni hətta 50 yaşında mən özümü təsəvvür edirəm ki, həqiqə saqqalının, saçına, ağarmış saqqalının şaxta olur kimi.